Azərbaycan maliyyə sektoru Milli Məclisin İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsində əmanətlərin sığortalanması haqqında qanuna dəyişiklik edilməsinə baxılır. Qeyd edim ki, sığortalanan əmanətlərə görə nəzərdə tutulan maksimum kompensasiya məbləği kəskin artırılır. Bu məbləğ 2009-cu ildə 30 min manata qədər artırılmışdı. Artıq bu rəqəm 100 min manata qədər artırılır. Bundan başqa əmanətlərin tam sığortalanması müddətinin də artırılması nəzərdə tutulur. Qanun layihəsi ilə bağlı Mərkəzi Bankın İdarəetinin sədri İlman Rüstəmov məlumat verdi. Hörmətli İlman müəllim, hörmətli Vüqar müəllim, hər birinizi salamlayıram və komitənin iclasını açıq elan edirəm. İlk öncə deyim ki, sizin hər birinizi Azərbaycan ordusunun möhtəşəm qələbəsi münasibətilə, Qarabağın işğaldan azad olması münasibətilə hər birimizi təbrik edirəm. Bizim üçün böyük bir qələbədir. Müzəffər Ali Başkomandan Prezident Cənab İlham Əliyevin başçılığı ilə Azərbaycan dövləti həm hərbi, həm siyasi, həm də diplomatik cəbhədə mühüm və böyük tarixi bir zəfər əldə etmişdir. Qarabağda düşmənin beli qırılmış, düşmənin başı əzilmişdir. Qeyd edim ki, Dağlıq Qarabağda, Qarabağ ərazisində və ətraf rayonlarda Ermənistan işğalçı ordusunun şəxsi heyətinin 40%-nə qədəri məhv olunmuş, Ermənistan texnikası, döyüş texnikası isə demək olar ki, tamamilə sıradan çıxmışdır. Təkcə Azərbaycanın əlinə keçən və qənimət kimi götürülmüş erməni tanklarının siyahısı 100-ə yaxındır ki, bu 2 batalyon deməkdir ki, kifayət qədər böyük bir sayda texnikadır. Təxmini hesablamalara görə, Ermənistan iqtisadiyyatına ciddi zərər dəymiş və yaxın ən azı 15-20 il ərzində Ermənistan işğalçı ordusu yenidən ordu qurmaq qabiliyyətinə malik olmayacaqdır. Ümumiyyətlə, biz hesab edirik ki, Ermənistan kimi dövlətin bir ağlı olsa, o bölgədə qurduğu Azərbaycana və Türkiyəyə qarşı ordunu qurmaz, belə bir avantürəyə getməz və belə bir ordunun indən sonra da Azərbaycan və eyni zamanda Türkiyə kimi iki düşmən ölkə bəlli etdiyi Ermənistan tərəfindən onlara qarşı heç bir siyasi, iqtisadi və hərbi gələcəyə yoxdur. Ermənistan iqtisadiyyatı bugün hər biriniz bilirsiniz, borc içində, büdcədə ciddi kəsirlər var, orada olan prosesləri hər biriniz izləyirsiniz. Amma eyni zamanda bugün bölgənin yeganə inkişafı Azərbaycan, Azərbaycan dövləti ilə əlaqələr, inkişaf və Azərbaycan dövlətinin liderliyi ilə bölgənin iqtisadi inkişafından keçir. Ona görə mən hesab edirəm ki, bizim yaşadığımız bu günlər tarixi bir dövrdür, biz bunu hər birimiz yaşadıq. Azərbaycanın hərbi qabiliyyətdən əldə olunmasında iqtisadi potensialın keçən illər ərzində iqtisadi sabitliyin, makro iqtisadi sabitliyin və bizim yaranmış ehtiyatların qorunmasında, yaranmasında çox ciddi rol oldu. İqtisadi güc eyni zamanda qələbələrə və hərbi gücə transformasiya olundu. Bu, eyni zamanda Azərbaycan dövlətinin, hökumətin iqtisadi strukturlarının bu istiqamətdə effektiv çalışdıqlarını və bu transformasiyanı həyata keçirməyə bacardıqlarını bir daha sübut etdi. Qələbə eyni zamanda bizim qarşımızda yeni çağırışlar qurur. Biz hərbi qələbəni indidən sonra da iqtisadi cəhətdən inkişafa transformasiya etməyə bacarmalıyıq. Biz Milli Məclis olaraq, qanunverici orqanın nümayəndələr olaraq qarşımızda duran əsas çağırış, təbii ki, yeni qanunların qəbulu, mövcud qanunların təkmilləşdirilməsi və bu transformasiyanı həyata keçirmək üçün yeni mexanizmlərin işlənib hazırlanması və bu barədə deputatların təşəbbüs göstərməlidir. Ona görə mən ümid edirəm və inanıram ki, biz də qarşımızda duran çağırışlara cavab vermək üçün əlimizdən gələni edəcək, Azərbaycan dövlətinin indən sonra da güclənməsi üçün və qarşıda duran çağırışlara cavab vermək və Prezident Cənab İlham Əliyevin qarşımıza qoyduğu hədəflərə nail olmaq üçün əlimizdən gələni etməyə çalışacaq. Hörmətli həmkarlar, bildiyiniz kimi bugün gündəlikdə bizdə 4 məsələ var. Gündəliyə əlavə dəyişiklik edilməsinə bağlı kimisə təklifi var? Yoxdur, qəbul olunur. Onda ilk öncə birinci və ikinci məsələsinin ikisi də bir-birinlə bağlı olduğu üçün düşünürəm ki, icazənizlə hər iki məsələ ilə bağlı biz müzakirəyə başlayardıq. Məsələ bundan ibarət ki, qısa şəkildə demək istəyərdim ki, əmanətlərin sığortalanması məsələsi bütövlükdə makroiqtisadi və maliyyə sabitliyə nail olmaq baxımından çox mühüm bir anlayışdır, mühüm bir mexanizmdir. Dünyanın əksər ölkələrində bunlar tətbiq olunur. Azərbaycanda bildiyiniz kimi 2015-ci ildə baş verən devalvasiyadan sonra ölkədə maliyyə sabitliyinə nail olmaq üçün yeni mexanizmlərin tətbiqinə bir ehtiyac yarandı. Bəllidir ki, həmin dövr ərzində əhalinin banklara olan inamını daha da artırmaq, manatın sabitliyi, eyni zamanda maliyyə sabitliyinə nail olmaq üçün
müvafiq orqanlar tərəfindən ciddi sürətdə və təcili sürətdə yeni alətlərin tətbiq olunmasına ehtiyac yarandı. Məhz o zaman 2016-cı ildə martın 4-də əmanətlərin tam sığortalanmasına bağlı qanun qəbul etdi. Qanun cənab prezidentin təşəbbüsü ilə Milli Məclisə daxil olmuşdu. Və o zaman artıq bildiyiniz kimi ona qədər 30 minə qədər əmanətlər sığortalanırdı. Amma bu dövrdən etibarən İmacili Şurası tərəfindən, fondun İmacili Şurası tərəfindən müəyyən edilmiş şərtlər və faizlər altında əmanətlər tam sığortalandı. Keçən dövr ərzində biz nəyə nail olduq? Baxsaq, biz artıq 4 il, 9 aydır ki, bu qanun qüvvədədir. Keçən dövr ərzində maliyyə sektorunda qarşıya qoyulan bu istiqamətdə məqsədlərin düşünürəm ki, hər birinə nail olundu. Yəni, maliyyə sabitliyi ölkədə nail olundu, manat sabitdir, əhalinin manata olan inamı artdı. Keçən dövr ərzində banklarda olan əmanətlərin məbləği artdı və banklarda sabitliyin təmin olunması üçün əhalinin sosial tərəfdən marağının təmin olunması baxımından keçən dövr ərzində bağlanan bankların bütün əmanətçilərinə fond tərəfindən ödənişlər həyata keçirildi. Ona görə düşünürük ki, qanun kifayət qədər effektiv olaraq bu dövrdə artıq öz rolunu başa çatdırmaq üzrədir. Çünki qoyulan hədəflər 2016-cı ildə artıq nail olundu. Hədəflərin dəyişilməsi, yeni hədəflərin qoyulması və yeni alətlərə tətbiq olunması baxımından yeni bir şərait yaranmışdır. Bu şərait qanunverici və bizə daxil olan layihələrdə öz əksini tapıb. Ona görə mən təklif edirəm ki, ilkin olaraq qanun layihəsində olan incəliklər və bu şərait nə üçün bu yarandı, bu məbləğlər nə üçün dəyişildi, bu suallara aydınlıq gətirmək üçün sözü hörmətli Mərkəzi Bankın sədri İlham müəllimə verək. İlham müəllim çıxışından sonra isə düşünürəm ki, deputatların təklif və müzakirələrinə biz başlayaraq. İlham müəllim, buyurun, söz sizindir. Hörmətli Tahir müəllim, hörmətli Milli Məclisin üzvləri, hörmətli həmkarlar, mən də öz növbəsində ölkə prezidenti Ali Başkomandan İlham Əliyev cənablarının bilavasitə rəhbərliyi altında ölkəmizin, xalqımızın, müzəffər ordumuzun erməni işğalçılarına qarşı mübarizədə tam və qəti qələbəsi münasibəti ilə öz hisslərimi, öz böyük qürur, fəxr hissimi sizinlə bölüşdürmək istəyirəm. Bütövlükdə bu qələbə onu göstərdi ki, Azərbaycan son 17 il ərzində ölkədə həyata keçirilən düşünülmüş xarici, daxili siyasət, iqtisadi siyasət nəticəsində böyük bir güc toplanmış, böyük bir iqtisadi potensial yaratmış, milli iqtisadiyyat 3 dəfədən çox böyümüş və məhz bu yaradılmış iqtisadi potensiallar arxalanaraq ordu quruculuğu sahəsində böyük işlər görülmüş və bütövlükdə əlverişli bir geopolitik deməli bir dövrdə, məqamda Azərbaycan xalqının artıq 30 ilə qədər gözlədiyi ən böyük arzusu reallığa çevrilmişdir və müzəffər ordumuz böyük bir qələbə qazanmış, Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması deməli həyata keçirilmişdir. Bütün bunların arxasında olduqca böyük bir iş durur. Cənab Prezidentin son 17 ildə həyata keçirdiyi bütün siyasətin mərkəzində mən deyərdim ki, icra aparatının nümayəndəsi kimi məhz bu problemin həlli dayanmışdı və bütünlükdə nəticələr onu göstərir ki, bu problemin həlli istiqamətində görülən işlər bu günlərsi nə dərəcədə böyük bir effekt vermişdir. Əgər Azərbaycan iqtisadiyyatı bu qələbədən sonra artıq Tahir müəllim qeyd elədiyi kimi tam bir makro iqtisadi stabillik, dayanıqlıq nümayiş elətdirirsə, Ermənistan Respublikasına baxsaq, yəqin ki, siz də oxuyursunuz, tam bir tənəzzül deməli bir bütünlükdə bir yeni, belə deyək ki, hərbi, siyasi və iqtisadi maliyyə böhranının deməli içindədir. Sadəcə olaraq erməni valyutasının dinamikasına baxsaq, biz görürük ki, devalvasiya prosesləri artıq əhəmiyyətli başlayıbdır və o sürətləndirməkdədir. Çox kiçik bir 50 milyard dollarlıq rezervləri olan Azərbaycan deməli və təxminən 2 milyard dollardan yuxarı olan bir rezerv. Əgər bölsəniz, görərik ki, bizim iqtisadi güc potensialımızın müqayisə o deməkdir ki, 1-in 20, 1-in 25-ə nisbətində bizim bir gücümüz var. Hesab edirik ki, doğrudan da Azərbaycan iqtisadiyyatı məhz bu qələbədən daha güclənmiş, daha dayanıqlı çıxmış, qarşımızda doğrudan da çox böyük çağırışlar var, işğal olmuş ərazilərimizin bərpası istiqamətində görüləcək işlər var, cənab prezident burada çox aydın konsepsiya, çox aydın deməli, çağırışlar irəli sürmüşdür
Və hesab edirik ki, bu işlərin həyata keçirilməsi, bu iqtisadi, bu ərazilərin iqtisadi potensialının iqtisadi dövrəyə cəlb olunması, istifadəsi, qoyulacaq investisiyalar bu ərazilərə qoyulan bizim iqtisadi potensialımızı daha da artıracaq, iqtisadi artıma, məşğulluğa və rifaha əhəmiyyətli dəstək verəcəkdir. Bu istiqamətdə maliyyə sektorun qarşısında olduqca böyük çağırışlar durur. Təbii ki, dünya bazarlarında gedən dəyişikliklər bizim hamımıza yaxşı məlumdur. Enerji bazarlarında baş verən neftin qiyməti və digər məsələlər. Təbii ki, artıq biz iqtisadi artımda, o cümlədə bərpa prosesində daha başqa amillərə üstünlük verməliyik və burada maliyyə sektoru olduqca ciddi rol oynamalıdır. Azərbaycanın maliyyə sektoru daha da güclənməli, daha da şaxələnməli, daha sabit olmalıdır və iqtisadi artım məşğulluq və rifahda olduqca ciddi rol oynamalıdır. Bu prosesdə maliyyə sektorun inkişafında maliyyə infrastrukturası, belə deyək, belə bir termin var, olduqca ciddi rol oynamalıdır. Maliyyə sektoru təkcə maliyyə sektorunun nüvəsi olsa da maliyyə infrastrukturu olduqca ciddi rol oynayır. Ölkəmizdə bu istiqamətdə bir sıra çox ciddi addımlar atılıbdır. Bilirsiniz ki, bu maliyyə infrastruktur elementləri mən sadalaya bilərəm, amma bunlardan ən mühimi əmanətlərin sığortalama fondudur. Əmanətlərin sığortalaması fondu bütövlükdə ölkənin maliyyə təhlükəsizliyinin, iqtisadi təhlükəsizliyinin, bütövlükdə əhalinin əmanətlərinin qorunması baxımdan həm sosial yönümlü, həm də maliyyə sabitliyinin, makroiqtisadi sabitliyinin qorunması baxımdan olduqca mühüm bir infrastruktur elementlərindən biridir. Məhz bunları nəzərə alaraq biz vaxtında, deməli, əgər tarixçəyə baxsaq, vaxtında ölkədə biz bu sistemi yaratdıq. Bu sistem belə də ən sadə olan belə deyən bir sistemdən ibarət edir. Və bütünlükdə bu sistem olduqca ölkədə maliyyə sektorunun inkişafında, əgər ondan sonraki dinamikaya baxsaq, əmanətlərin dinamikasına, kreditlərin dinamikasında əhəmiyyətli rol oynadır. Maliyyə sabitliyinin təmin olunmasında, bütünlükdə maliyyə sisteminin güclənməsində və təbii ki, iqtisadi inkişafda onun rolunun güclənməsində olduqca mühüm rol oynadı. Artıq qeyd olunduğu kimi 2008-ci ildən başlanmış maliyyə böhranı, maliyyə iqtisadi böhran, sonra 2014-cü ildə enerji qiymətlərinin yenidən kəskin və davamlı aşağı düşməsi kontekstində yenidən böhranın ikinci fazasına keçir və bu böhranın beynəlxalq arenadan gələn, beynəlxalq bazarlardan gələn bu böhranın Azərbaycan iqtisadiyyatına, Azərbaycan makro iqtisadiyyatına göstərdiyi mənfi təsirlər fonunda maliyyə sektorunun əlavə gücləndirilməsi, maliyyə sabitliyinin gücləndirilməsi üzrə siyasət reaksiyasına ehtiyac yarandı və bu zaman cənab prezident mühüm bir təşəbbüslə deməli çıxış elədi və əmanətlərin tam sığortalanması sisteması Azərbaycanda tətbiq olundu 2016-cı ilin mart ayından. Əmanətlərin tam sığortalanması sisteması bütövlükdə bütün ölkələr tərəfindən müxtəlif dövrlərdə, o cümlədən də 2008-ci, 2010-cu illərdə digər ölkələr tərəfindən tətbiq olunan bir sxemdir. Bu bütövlükdə ölkələrin maliyyə sabitliyinə olan maliyyə sabitinin təmin olunmasına reaksiyasıdır. Çünki bütövlükdə böhran dövründə banklar iki tərəfli təzyiq altında qalırlar. Bir tərəfdən bütövlükdə iqtisadi çətinliklər fonunda həm əhalinin, həm biznesin gəlirlərinin aşağı düşməsi, onların öz öhdəliklərini, kredit öhdəliklərini banklar qarşısında yerinə yetirməkdə çətinlik çəkir. Bankların portfelləri pisləşir və maliyyə axınları, bu sektorlardan maliyyə axınları zəifləyir. Yəni, banklar likvidlik problemləri düzləşirlər. Digər tərəfdən isə belə bir şəraitdə banklarda əmanət panikası yarana bilər, əmanət qaçışı baş versə, banklar dediyim kimi iki tərəfli təzyiq altında ola bilər. Və məhz bu təzyiqin qarşısını almaq məqsədi ilə biz 2016-cı ildə bu sistemi tətbiq etdik. Misal üçün həm də deyə bilərəm ki, bu dövrdə Avstraliya, Malayziya, Macaristan, Danimarka, İrlandiya, Almanya, Avstriya, Singapur kimi belə böyük iqtisadi potensialı, maliyyə potensialı olan ölkələrdə əmanətlərin tam sığortalaması sistemasını tətbiq etmiş. Lakin maliyyə böhranı elementləri aradan çıxdandan sonra, maliyyə sabitliyi yaranandan sonra deməli onlar bu sistemdən çıxmışlar. Hesab edirik ki, bu sistemin tətbiqi olduqca ciddi nəticələrə gətirib çıxartdır.
2016-2020-ci ildə ölkədə makroiqtisadi sabitliyin, maliyyə sabitliyinin təmin olunmasında əhəmiyyətli rolu oldu. Bu qanuna məhz arxalanaraq biz bank sektorunun sağlamlaşdırılmasını, onun restrukturizasiya prosesini tam şəkildə həyata keçirə bildik. Zəif banklar, bütövlükdə kapitalını itirmiş banklar sistemdən uzaqlaşdırıldı. Lakin bu vaxtlarısı bu zaman bir tərəfdən həm bank sektorunda hər hansı bir ciddi bir destabilizasiya elementlərinə rast gəlmədi. Digər tərəfdən sən başlasısə bankların əmaliyyətçiləri maliyyə itkilərinə məruz qalmadılar. Bu dövrdə qanun tətbiqindən sonra bağlanan 10 bankda biz 43 min əmanətçiyə 1,3 milyard manat məbləğində kompensasiya ödənişini həyata keçirə bildik. Yəni bu insanlar öz vəsaitlərini tam şəkildə sığortalanmış əmanətlərini tam şəkildə aldılar. Çıxış strategiyası. Lakin qeyd etdiyim kimi bu sistemdə uzun müddət qalmaq olmur və beynəlxalq təcrübə də bunu göstərir. Bunun əsas səbəbləri ondan ibarətdir ki, sistemdə uzun müddət qalmaq ən başlıcası bütövlükdə bankların risk davranışına çox ciddi təsir göstərir. Banklar öyrəşirlər ki, bütövlükdə əmanətlər sığortalanıblar, onların əmanətçilər qarşısında məsuliyyəti azalır, əmanətlər sığortalanıbdır, dövlət də köməyə gələ bilir, çünki bilirsiniz ki, dövlət köməyi mexanizması da var, bizim qanunda kredit veriləcəkdir və yaxud da kapital qoyulacaqdır və bankların risk menecmenti zəifləyir. Maral Hazard deyən bir prinsip var, yəni bütövlükdə belə bir problem çıxır. Digər tərəfdən isə nə baş verir? İri əmanətçilər tərəfindən banklara nəzarət mexanizması zəifləyir. Bildiyimiz kimi, iri əmanətçilər olduqca maliyyə savadlılığı yüksək olan, maliyyə proseslərindən yaxşı baş çıxaran insanlar olduqlarına görə onlar banklara bir növ nəzarət etməlidirlər və edirlər bunu. Bankları seçəndə, onların biznes modeli, şəffaflıqları və digər elementlərə, maliyyə dinamikası, vəziyyətləri, əgər, yenə deyirəm, tam sığortalama bu mexanizmləri bir qədər kütləşdirə bilir və onların effektliyini azalda bilər. Üçüncü dövlət, dediyim kimi, artıq qeyd elədiyim kimi, bütövlükdə əmanətlərin sığortalı sistemasında uzun müddət olmaq ölkədə makroiqtisadi stabillik çərçivəsinə təzyiqlər göstərə bilər. Bu, bir tərəfdən qeyd elədiyim ki, büdcə vasitəsilə ola bilər. Büdcə vəsaitlərinin istifadə olunması, qorxusu və yaxud da ki, qanunda nəzərdə tutulduğu kimi Mərkəzi Bank tərəfindən veriləcək kreditlərə zəmanət formasında daxili borcun bir qədər artması fonunda. Digər tərəfdən monetar siyasi də ciddi təsir göstərə bilər. Çünki bu kreditlər verildikdə ola bilsin ki, böhranın elə bir mərhələsində verilir ki, monetar genişlənmə gətirib inflyasiya çıxarda bilər, qiymət sabitliyi pozula bilər. Və dediyim kimi, bütövlükdə bunun həm də makroiqtisadi çərçivəni zəiflətmək deməli amili də mövcuddur. Və buna görə də bütün bunları deməli tam analiz edəndən sonra biz İqtisadi Şurada Cənab Baş Nazirin başçılığı altında məsələni geniş müzakirə etdik. Sistemdə qalmağın və yaxud çıxmağın bütün mənfi və müsbət tərəfləri İqtisadi Şurada tam analiz olundu və belə bir qərara gəlindi ki, yekdil bir qərara gəlindi ki, artıq sistemdən çıxmaq üçün tam bir şərait yaranıb. Birisi qanunun müddətini biz iki dəfə uzatdıq, bir il uzatmışdıq və bunun da əsas səbəbi ondan ibarət idi ki, nəzarət orqanı bank sektorunda restrukturizasiya prosesini başa çatdırmamışdır. Və Mərkəzi Bank təmişə tam bu mövqədə olmuşdu ki, bu prosesi başa çatdırmadan bütövlükdə tam sığortalama mexanizmasından çıxmaq əhalinin deməli olduqca böyük əmanət kisinə gətirib çıxara bilər. Biz may ayında bilirsiniz ki, nəzarət qurumu ilə biz birləşəndən sonra 4 bankı sistemdən kənarlaşdırdı və əhaliyə 700 milyon manatdan çox, həmən o 1,3 milyardın 700 milyondan yuxarısı məhz bu 4 bankın payına düşdü. Yəni, bu 700 milyon belə çıxır ki, o əsaitin əhəmiyyətli bir hissəsini biz, yəni, ancaq 30 min verə bilərdik. Əhəmiyyətli bir hissəsini mən düşünürəm ki, 90%-nə qədər əhaliyə verməyəcəyik. Və məhz bu argumentlərlə biz dövlət başçısına müraciət edirdik ki, Maliyyə Sabitlik Şurası tərəfindən də, şəxsən Mərkəzi Bankdakı bu qanunun
müddətini uzadaq. Ancaq indi artıq maliyyə deməli sağlamlaşdırmasından başa çatdıqdan sonra təbii ki bu argument artıq yoxdur. Maliyyə sağlamlığı başa çatdırılıbdır. Ölkənin bank sektoru baxmayaraq ki kriz elementlərinə, pandemiya, iqtisadi fəaliyyətin məhdudlaşdırılması dayanıqlıq nümayiş etdirir. Onun başlıca əsas prudensial göstəriciləri, sağlamlıq göstəriciləri əhəmiyyətli dərəcədə yuxarıdadır. Məsələn, bu günləri isə əmanətlərin sığortalanması ilə sıx əlaqəsi olan bankların likvidliyi müvafiq normadan, prudensial normadan 2 dəfə yuxarıdır. Bankların kapital adekvatlığı bu günlərisi 20%-dən yuxarıdır, amma bu norma bütövlükdə təxminən 9-10% ətrafındadır. Yəni bu günlərisi həm də maliyyə sabitliyi baxımından da, makroiqtisadi stabillik baxımından da sistemin, yəni tam sığorta sistemasından çıxmaq üçün deməli bütün tam şərait deməli yaradılmışdır. Çıxış strategiyası. Çıxış strategiyasında bilirsiniz ki, ən başlıca məsələ hansı məbləğlə çıxmaq və nə vaxt çıxmaq, iki məqama toxunmaq istəyirəm. Bütövlükdə ölkələr üzrə yəqin siz də baxmışsınız, hazırlaşmışsınız. Bütövlükdə bilirsiniz ki, bizdə 30 min manatdır, yəni mövcud qanunvericilik. Biz düşünürük ki, bu məbləğ azdır və biz 100 min manat təklifi ilə çıxış elədik və bütövlükdə nəzəri olaraq, metodoloji olaraq bütövlükdə əgər dünya ölkələrinə baxsaq, görürük ki, sığortalanan məbləğ bir sıra amillərlə asılıdır. Bunların içində ən başlıca amil hər bir ölkənin adam başına düşən milli məhsuludur. Yəni, metodoloji baxımından, nəzəri baxımından belə düşünür ki, ölkə nə qədər varlı olursa, adam başına qədər çox məhsul istehsal edirsə, təbii ki, onun əmanətçiləri də bir o qədər bax olmalıdır, orta əmanət qalxmalıdır və sığortalanan məbləğ də qalxmalıdır. Lakin təkcə bu amil deyil, burada həm də maliyyə sabitliyi amili var. Bundan öncə bank sektorunda olan vəziyyət, bank sektorunda baş vermiş hadisələr, makroiqtisadi stabillik, fondun dayanıqlığı, maliyyə imkanları, dövlətin fonda yardım etmə imkanları, potensialı və digər amillər də göz önündə olmalıdır. Və bu amillərin müsbət olduğunu artıq mən qeyd etdiyim kimi nəzərə alaraq, biz 100 min manat deməli, məbləği ilə təklifə çıxış etdik və həm İqtisadi Şura da bu məbləği möhtərəm cənab prezidentə tövsiyə etdi. Bu təxminən 60 min dollardır. Bizdə müəyyən rəqəmlər var ki, dünya ölkələri üzrə bu rəqəmlər nədən ibarətdir? Məsələn, Amerika Birləşmiş Ştatlarında bu rəqəm 250 min dollardır. Avrozon ölkələrində 100 min avrodur, Türkiyədə 20 min dollar, Malayziyada 60 min dollar, Qazaxıstanda 36 min dollar, Rusiyada 19 min dollar, Gürcüstanda 5 min dollar. Belə bir göstərici var, bütövlükdə adam başına, deməli, kompensasiya məbləğinin adam başına düşən milli məhsula olan nisbəti. Dünyada bu göstərici 0.17-1.15 arasında dəyişir. 1.15 arasında dəyişir. Əgər baxsaq, artıq o dediyim göstəricilərlə, Amerika Birləşmiş Ştatlarında bu 4-dür. Yəni, Avropa verində 2.8-dir, Rusiyada 2.1, Qazaxıstanda 4.4, Türkiyədə 2.5, Çində 7.2 rəqəmi var. Amma Azərbaycanın deməli, bizim o təklif etdiyimiz bu rəqəmlə təxminən, əgər bizim təxminən 8 min manata qədər adam başına düşən milli məhsulumuz var, əgər 100 min manata bölsək, təxminən 12-dən yuxarı deməli bir rəqəm. Yəni, biz onun maksimal bu şkalanın ən yuxarı səviyyəsində olan deməli bir dövlət olaraq deməli əmanətlərin sığortalanmasını deməli qarantiya